Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qurd ləqəbi ilə tanınan məşhur Azərbaycanlı repçi Fərid Eminovla həyat yoldaşı arasında mübahisə yaşanıb. Big Az xəbər verir ki, ötən günlərdə reperin Qara Qara adlı yeni klipi yayımlanıb. Klipdəki görüntüləri izləyən həyat yoldaşı Leyla Eminova heyrətə gəlib. Klipdəki görüntülərə görə onlar arasında mübahisə yaranıb. Qeyd edək ki, Qurdun Qara Qara adlı klipi 3 gün bundan öncə YouTube kanalında yayımlanıb. Həmin klipi təqdim edirik.